qədim Fatmayı kəndi. Bəli, bu möhtəşəm görüntülər Abşeron rayonunun Fatmayı kəndindəndir. Kəndə ilk qədəm qoyduğumuz andan burada aparılan abadlıq quruculuq işləri bizi valeh etdi. Dövlət başçımız bütün sahələrə olduğu kimi kənd və qəsəbələrə də diqqəti danılmazdır. Elə bunun nəticəsidir ki, cari dövrdə Abşeron rayon icra hakimiyyətinin təşəbbüsü ilə kəndin mərkəzi küçələrinin işıqlandırılması işləri başa çatdırılaraq istifadəyə verilib. Kəndin Qaraqarayev küçəsi döngə 12-yə 420 kvadrat metr şebel tökülərək yayılıb. Mirzə Ələkbər Sabir küçəsinə 2100 kvadrat metr pariz məhlulu tökülüb, bərpa edilib. Şəhidlərimizi həmişə diqqətdə saxlayan kənd nümayəndəsi və bələdiyyəsi Şəhid Abidə kompleksinin Şəhid bulağının əsaslı təmiri işlərini həyata keçiriblər. İmam Hüseyin məscidi və qəbristanlığı da fasadı ağlay daşı ilə işlənmiş və işlər hələ də aparılmaqdadır. Dövr ərzində magistral yol kənarlarının təmizliyi diqqət mərkəzində saxlanılır. Əhali də bu vəziyyətdən ürək dolusu danışır. Bayram qabağı bizi sevindirdilər, Bəhmanin küçəsini asfalt elədilər. Allah onları sevindirsin, Allah var eləsin onları. Dövlət başımıza təşəkkürümüz var. İndi vətən idi, borcu idi, qisməti idi. Getdi, şəhid oldu. Bizim də yazımız belə yazılıbmış. Getdi, şəhid oldu. Dövlət başçımız da sağ olsun. Yəni, çox qiymət verir. Bir Fatmayı sakini olaraq, Fatmayı kəndi ərazisində bizim möhtərəm prezidentimizin sərəncamı ilə Abşeron rayon icra hakimiyyəti və Fatmayı bələdiyyəsinin vasitəsilə kəndin müxtəlif quruculuq bərpalayı işləri görülür. Yəni, qeyd eləməliyəm ki, asfalt yolların asfaltlanması, sonra uzun müddət bizim kəndimizin marşrutla, yəni şəhərlə əlaqəsi olmaqla problemləri var idi. Bu yaxında Baku Bas MMC-nin təşəbbüsü ilə yeni xətt açıldı və müasir standartlara uyğun olaraq avtobuslar buraxıldı xəttə və kifayət qədər yaşıllaşdırma, bərpa işləri, yəni çoxlu işlər görülür Fatmayı ərazisində. Fərdi yaşayış evlərindən məişət tullantılarının götürülməsi, daşınması və zərərsizləşdirilməsi həftədə 4 dəfə olmaqla həyata keçirilir. Həmçinin ərazidə təhlükəsizliyin təmin edilməsi məqsədi ilə bir neçə istiqamətdə təhlükəsizlik kameraları quraşdırılıb. Kənddə yerləşən parkın həyətinə yeni skamyalar gətirilib. Kənddə olan böyük zibil poligonu təmizlənərək abadlaşdırılıb. Ötən ilin sonlarından kəndin sərnişin daşıma ilə bağlı problemi öz həllini tapıb. Belə ki, 108A marşrut xətti Baku Bas tərəfindən yenilənmiş xəttə müasir yeni avtobuslar buraxılmışdır. Həmçinin Göradil Fatmayı Xırdalan istiqamətində hərəkət edən 592 saylı marşrut xətti də yenilənmiş, həmin xəttə müasir geniş tutumlu avtobuslar gətirilmişdir. Kənd bələdiyyəsinin bütün işlərə cani dildən yanaşması çox ürək açan hal kimi qiymətləndirilir. Abad məhəllələr, geniş küçələr kəndi, qəsəbəni yox, sanki bir şəhəri xatırladır. Çünki burada əmək sərf edən insanlar ürəklə çalışır və sakinlərin rahatlığı üçün əllərindən gələni edirlər. Hər kəs işinin öhdəsindən belə layiqincə gələrsə, səliqə, səhman, abadlıq hər zaman göz oxşayar. Elə Fatmayı kəndində olduğu kimi. Cəmilə Nəsirqızı, Kamil Quliyev, bugünün informasiya proqramı üçün.